Şimali Koreya şərq sularına doğru uzaq mənzilli ballistik raket atıb. Bu barədə Cənubi Koreyanın Birləşmiş Qərargah rəisləri məlumat yayıb. Yaponiya sahil mühafizəsi raketin Şimali Koreyadan atıldığını təsdiqləyib. Ölkənin müdafiə naziri Gen Nakatani jurnalistlərə açıqlamasında raketin Şimali Koreya tarixində ən uzun uçuş müddətinə malik olduğunu bildirib və onun adi raketlərdən fərqli ola biləcəyini qeyd edib. Rəsmi Vaşinqton Pxenyanın bu raket sınağını şərh edib. Belə ki, Ağ Evin Milli Təhlükəsizlik Şurasının sözcüsü Şuan Savet bildirib ki, Birləşmiş Ştatlar Şimali Koreyanın qitələrarası ballistik raket sınağını qətiyyətlə pisləyir. O qeyd edib ki, raket buraxılışı BMT Təhlükəsizlik Şurasının çoxsaylı qətnamələrinin açıq şəkildə pozulmasıdır.